Xocavənd rayonunun Edilli kəndi yaxınlığında düşmən tərəfindən minalanmış mürəkkəb reliefli dağlıq ərazidəki açıq sahədə və qismən meşə zolağında yanğın baş verib. Yanğın baş vermiş əraziyə Fövqəladə Hallar Nazirliyinin müvafiq qüvvələri cəlb olunub, yanğının Edilli kəndinə keçməsinin qarşısı alınıb, habelə kommunikasiya xətləri alovdan mühafizə olunub. Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin 2 helikopteri də cəlb olunmaqla baş vermiş yanğın söndürülərək sıx meşəlik əraziyə keçməsinin qarşısı alınıb.